الله الله يا الله لا إله إلا الله نور محمد صلى الله لا إله إلا الله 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 يا الله لا إله إلا الله نور محمد صلى الله لا إله إلا الله محمد أشرف أعربي والعجمي محمد خير من يمشي على القدم محمد باسط معروف جميعه محمد صاحب الإحسان والكرم محمد تاج روس لله قطيبة محمد صادق الأقوال والكلم محمد ثابت ميثاق حافظه محمد طيب الأخلاق والشيم الله الله يا الله لا إله إلا الله نور محمد صلى الله لا إله إلا الله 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 يا الله لا إله إلا الله نور محمد صلى الله لا إله إلا الله محمد خبيت بالنور طيناته محمد لم يزل نورا من القدم محمد حاكم بالعدل ذو شرف محمد معدن الإنعام والحكم محمد خير خلق الله من مضر محمد خير روس لله كلهم محمد دينه حق ندين به محمد مجملا حقا على عالمين الله الله يا الله لا إله إلا الله نور محمد صلى الله لا إله إلا الله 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 يا الله لا إله إلا الله نور محمد صلى الله لا إله إلا الله محمد ذكره روح لأنفسنا محمد شكره فرض على الأمم محمد زينة دنيا وبهجتها محمد كاشف الغمم والظلم محمد سيد طابت ملاطفه محمد صاغه الرحمن بالنعم محمد صفوات الباد وقيراته الحمد لله شكر شي ببرت دو يبوغو هادينا النعمة تلتون دو تساني جكي كن روغو كوانا زي كوين كن بوغو ريتيني ريت البوغو شبغو جو كامي جوغو كامي الغوري جن روغو خوادو بصالة كن سلام آوارا قصد بوغو إسو أمتك نريجون نجكو دهار نروغو قالي زكير الروغو ريكيني بخد الروغو بالاهي زي بربوغو عيني كي زي عمبوغو الله الله ربنا الله الله حسبنا الله الله ربنا الله الله حسبنا
بيت أرب نخمن خيزي أسترزا بيت قنروبو علمو يلداري قرار عالم زابي قيروبو مجيكي تلراه نروبو مدرسة عود صنروبو عبادتها برازي بطلوقي بيت شنروبو حجها بيزي بطلاني نخلقي راه نروبو إسلام عاد إسلام بوغو عرس شاخولي بوغو عملها بيده بوغو فسات خلقي بوغو خالق سي شكرتون توبوكو شرط بوغو الله الله ربنا الله الله حسبنا الله الله ربنا الله الله حسبنا برشن عاقر في موغو عيني كنتوني كروغو ما دو هواز الحقا صيخو لوشيد هوغو قادا هلرو شغازو كوادي عيبركم هوغو آخر زمان يكو عالم التات هوغو الله من قرحيتوني كان تزيزي بكيهيتو آخر زمان ياكو خوتي لغ نجي روغو نيجر عمال غريكون تادي بالله بيشاقي دور تب رحمة الداكون صوني الله داغستان الله الله ربنا روح القاشو لبذكرو ظلما بيئو نبذكرو راك القنغو لبذكرو لا إله إلا الله أبي زجب بها ياب باها جندر كوتياب طلقو منها شورو لب لا إله إلا الله روح باخي بها شولب خاب العزب ده شولب بس أبل أحدوك ونغولب لا إله إلا الله شيطا بيرا شخولب شورك سابي شورو لب إيمان كامل هابو لب لا إله إلا الله هوا يلدى تين باليب فشخي يلدى مال باليب طوك أتعمر رخسيزين لا إله إلا الله عرشا شلرا عدشاليب سيرت بيها هابوليب طاعت قابلها بوليب لا إله إلا الله الله جيرازي خوليب رسول سيبوت خوليب بوت أراشو بنخو شوليب لا إله إلا الله الله جانا الصبح بدا من طلعته والليل دجا من وفرته فاق الرسل فضلا وعلا أهدى السبل لدلالته كنز الكرم مولى النعم هادي الأمم لشريعته أزكى النسب أعلى الحسب كل العرب في خدمته سعت الشجر نطق الحجر شاق القمر بإشارته جبريل أتى ليلة أسرى والرب دعا لحضرته نال الشرف والله عفا عما سلف من أمته فمحمدنا هو سيدنا فالعز لنا لإجابته فمحمدنا هو سيدنا فالعز لنا لإجابته فمحمدنا هو سيدنا فالعز لنا لإجابته السلام عليكم صرحوا أهلو
Ava rasul vasal neksi abnaslul Kismata ferika de rekhanani gi Borkhun kuraba bet ere odoy khulich el Zamana shul hoko kingirani gi Ma'arumas gunu sarts unizetarav Arsuye helich el millat vichich el Milia bakhasiyat khisun khwadich el Islam aladen utsbi kharasan azasin Allah hasunu khuda het etarich el Mashaykh zabazul alim zabazul Adab hurmat alda hur khazet el İman gi iyah gi bahar çisi gi Borkhi zekarat lubu khore khulare Zikru dala harat gi da'wat ki khotum Khoyal dunya lalada ineri çaç el Dur alazana tu ra'ata bazda Barakat hurşul el haybata ve akhal Ekheder orkhani huru karanda Urçinti barakul el beri çalar okhal Tariqata şubak jani bakara Barakata şurat almalı orosu Togo dünyal alda sart ibit arav Mahmud afan dil nur zahit arababak Bisade khut ila Muhammad Ali Sorat şurat alda sar arav qadi Rek eta inaro tarih beçeda Zakatala şahar nujer taha şahar Rek eta inaro tarih beçeda Zakatala şahar nujer taha şahar Ustar zabi nuşker baqi Nije de nuş gibalahe Nujer faiz çok hizabe Dende taral ki nazde go Ya Rabbi nişgi ezdanak Re'i zare ezi olu Dude şeze riton çeze Dutsa nije kumak habe Fayza suhim çok hizabe Nijer mona halge çore Dolgo hata yazda sagi Dutsa nijgi ratsat hare Duda sanic nakhe çale Hicab tasa inze habe Muntu nakhi yapşi nabjo Dutsa koçon teze habe Dutsa balda hundu sanic Şeze hare maqam alde Duda sana kıkot ule Amma duca teze habe Hav şayıh za bazi ulu Mun nice da gurha ala Nijer gi khi zama tulgi Muna halgi şure Allah Nije da tik khi matlara Nije kumak habon şinal Kina zogo muna çurun Ratsa dalkun hare Allah Mufa'at bu geb'il mutli El dare qon amal gitli Halal rizqi kamungi Kida godut sanic toge Nijer kışal amal algi Sik altungi badal hare Şeyh zabazul adab kezi Dut sanice kumakabe Tariqata sul umural Dut sanice fiha hare Vusuldu de şey gidursa Nice yeriz qitun habe
چور خوی بوتلار ابها بگی هوا یلدن اقریت لنگی شیطان اصون و خلقگی تز توفیق ها به الله امین الله یا الله امین الله یا الله امین الله یا الله قبول ها به لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله وري آدم الخمير عدد قبي تشاقي عمير بأبي دوسا لا إله إلا الله عشقي كسقي كدوسي راتل دانيخي خيخاراو اتهاب حل أبي لا إله إلا الله قرآن حديث ما خزين أنبياء الري تراو رحمن ريك الحجن باتي لا إله إلا الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله هندر ذات الداخل دوم مخلوقة عن طول ريو عشق يلداخل باتي لا إله إلا الله بقي مطلقي طبيقين ساقي حكمة غوري جراو زوبات القرس كدوسي لا إله إلا الله بخيز بير الطراو رعيز عن دول الطراو كخالب متبي جراو لا إله إلا الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب تبخن أول هجيو نخيخن آخر هجيو خرشي بحر شي هجيو لا إله إلا الله أنبياء زل رسول روح الحياة محمد رحمة ثنه ويجاراو لا إله إلا الله الله منحى قوم عبون حبيب نجر أوران محمد رسول الله لا إله إلا الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله ندر زعيف الله غزال أفلت غيبة عميرال شاقي شروقنا خي لا إله إلا الله أخيرا تشوك نشي كامون توقي بيت رهان دور صبعات دبشي دال لا إله إلا الله أخيرا تشوك نشي كامون توقي بيت رهان دور صبعات دبشي دال لا إله إلا الله
لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد حبيب الله اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم دنيا لحول أرغلتون الله صول شرطون شهيد شخار لزول خب النور شو تيجي خسك شخاب مسلم هسون تقو هل مغشي غربة الدا خطر كن القوم من زبي كبرى ولاية شو مقام الجيح سلطون حبيب الله قن صدق رقي يلدار تجي رسول اسبيت سنة رب حديث الدا نقريشون حلبة شرالشي نازي شاقير زوان الأكبر كفر يشوش بكرام الجنة شورت لدى إسلام بتلار لازي خرهر زياب بجاقي هبتا سعي نهجيب نعمة نسي شو يسي شكر بتير هنسي حصب خون تامورا هزي شكر حبيب نسيد ناسي كولا نسي طبعي زبيزي تفق الله ستيجي ازوبك تشفعت نسي كاموجيجي كفر نفاق الدسا سنة رسول خطاقي خدم بچون بعلقي الله استوري تاقي اسلام سوش بيچي تلون بخي بوغيل سوهاقيم بيال عدور طوليب زمان تاساقي تدبوس هب بچي خوتي گباتو گگي بركت هچل دين هچل دنيا لخول ابناس ارغول في تنبيگي قلا غرطي روساگي رحمن رحيم ابو رب درگو صفات الداسون دنيا لغن اخرى Allah nece مرحبا لك شهر ربيع الأول رسول دنا لدي
بچارب شارا بچارا فتاگی برکت و رحمت گون حبیب وطن شینات خدا بیزی دین اصل اهل و یاس مجلس الگیشون مولید الاحول حرمتی یا موس حفر و تبرع مؤمن زبازو مسکی فقیر سی ارزا یا قویا خودوها موزبی تو تداری خون تو حقی زن عادین عادر جول بموس عولی لزده هرتو روخی ما حمبت روحانی بحالت سیهابو لبموت تربرتی نو حبیب عمر رخصیزی رجب و سربابی بسم الله خزین برکت رحمت فول اصل و فنوگیو هستی سالت بیتون صحبتها بیزین شهر ربيع الأول رسول دون الذي بشر بشرا بشرا بتجي بركة رحمة تكون حبيب وطن شينك قد بيزي دينك الأهل وياك مجلس الجيشون موليد الأحول حرمتي يا موس حفر مؤمن زبازو مسكي فقير سي أرزا يا قويا صاحب البراق سدرة الدشارة معراجة الخان جنوق إنسادي بيتار وراسو روخ للقاسدة نجقاب الهاري الله بخياسي ما تمن سيدا ما طالب النجير تريز هاري هارون أحي بيدال جاوبها بيسي هل أقطاب زيقي إسنه قوقي الله در حبيب قون دان دي هارولي دولة رزقي خلقي مؤمن زبازي من رازي يلشينال شايخ زبازو شافعة الداسة محرم هاروقي آمين يا الله آمين الله الله آمين يا الله آمين الله الله آمين يا الله آمين الله الله آمين يا الله يا رسول الله وقدوتنا لن ندع الغرب أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيد المرسلين والحمد لله رب العالمين رب أعوذ بك من همزات الشياطين وأعوذ بك أن يحضرون صلوا على نبينا محمد صلوا على طبيب قلوبنا محمد صلوا على شفع ذنوبنا محمد رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي صدق الله العظيم Aziz din kardeşlerim bugünkü gününüz hayırlı bereketli olsun inşallah. Allah bu günün bereketinden istifade etmeyi her birimize nasip eylesin inşallah. Meclisimize ilk önce kelamların en ucası olan Allah'ın kelamıyla başlamak istedik.
Makov kendinden konağımız olan Musa Hacı inşallah Allah'ın kelamından bizlere okuyacak. Kur'an-ı Kerim'de Allah buyurur ki yanınızda Kur'an okunduğu zaman ona kulak asın. Susun ve kulak asın. İnşallah kulak asa. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنا فتحنا لك فتحا مبينا ليغفر لك الله ما تقدم من ذنبك وما تأخر ويتم نعمته عليك ويهديك صراطا مستقيما وينصرك الله نصرا عزيزا لقد جاءكم رسول من أنفسكم عزيز عليه ما عنتم لقد جاءكم رسول من أنفسكم عزيز عليه ما عنتم حريص عليكم بالمؤمنين رؤوف رحيم فإن تولوا فقل حسبي الله لا صدق الله العلي العظيم وبلغ رسوله النبي الحبيب الكريم الحمد لله رب العالمين أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن الله وملائكته يصلون على النبي والحمد لله رب العالمين
Allah razı olsun. Allah sesine kuvvet versin inşallah. Peygamber sallallahu aleyhi ve sellem böyle buyurur. İnnemel a'malu bin niyet. Bütün ameller niyetlere göredir. İnşallah indi de niyet edeceğiz. Herkes kalbinde Al-Hac'ı niyet edecek. Biz de onunla beraber Allah'ın izniyle kalbimizi niyet edelim. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة على سيدنا محمد وعلى آله وأصحابه أجمعين أما بعد نجرني أتبقو مولد صالزي أورس خيره صغوزي سيارة صالزي إن شاء الله الرحمن حلق رب ذكر وبعض صلاة بيتزي الله رزيب شيم عمله بوزي بيشن سبيه نورت ورحمة نشار خيري حبيب الله محمد صلى الله عليه وسلم أورغ سروح الله سان غسو أهل أساز أرواح الله سان غسو قو خليفة أبو بكر عمر عثمان علي غزو خيري أورح زنياتهم إن شاء الله الرحمن غقول سوغدا موسالين أزو شهداء أزو صالحين أزو نابين تميز روح نياتهم إن شاء الله الرحمن أمهات المؤمنين هنجيروا أورس رشاس روح سنيات بقى إن شاء الله الرحمن أنقبك مذهب الإمام زبازو روح الله سنيات بقى نقش بندية بشهادة لي بقدري بطريقة تشوق وطولق مشايخ سنز أروح سنيات بقى إن شاء الله الرحمن غازو البركات شفاعت فايد رحمن نادرات بيربالات سرا خاسكو خاسكو إكا نجي رك أرزو كينوزو قو ذات الله سنيات بقى كينوزو قو أكمل حارز روح سنيات بقى ماشیم اولی که الله صاحبون، آورگویت خوان، اسلام حق محض روح الله سگنیات بگو، غریب غربت الله، مصرفه نحبه نجات دعا حمل خوب بز حاضر روح الله سی صلوات ذات نیات بگو، انشالله رحمان. نقی الله از نجات دنیا آخری عمر بیهاش می سباقش می بذه، دنیا آخرت اشون رو اجازه شد سباقش می بذه، نفس الله ما را تواشیت نقی سباقش می بذه، طریق تبدیل الله از نجات پیار و سباقش می بذه. الله از نجات بوی خیال الله بود رزق معاشات الله اهل خزان کپات الله عمر الله عمر الله عمل الله برکت خیلی سوال کنگی بذه برکت با خراب بود رزق معاشات الله سانگ اهل خزان کپات الله سانگ عمر الله سانگ عمر الله عمل سونی سوال کنگی بذه انشالله رحمان نگاه بالا الله سان زحمت خیال الله سان قری خیال الله سان راک آل پیت نیال سان زوم حال الله سان رسول رسول جمعاتی وطن دولت کل سونی سوال کنگی بذه انشالله رحمان قطعی حکومت راتی هیگی اسکار راتی هیگی عیب تقصیری جاین خراتی کی نامیگه زومی الله سنجی حرامش الله سنجی نج عقب جلوت اونو سبایی میزی انشالله رحمان دجال عدناب وهابیاتش عدناب غنی دین الله جن ریک الله بیت آمین پیت نامی ریک لقام الله سان نج استاد زبیگی نج گرای کن یزیرت این سونی سبایی میزی انشالله رحمان الله نج چه خوش لگو ریک اشلگو اون تبی ریک دروتنو محکم اشلی کبشلی سخی که سبایی میزی الله نج ریک ابو ایمان شاهبی سبایی میزی Oluzgu Allah'ız hüsnü khatimat ki rizk ünlü savaşın bezi. Khiri Habib Muhammed sallallahu aleyhi ve sellem avaragas dir umata ki rizk ünlü savaşın bezi. Gani Khiri Habib Muhammed sallallahu aleyhi ve sellem avaragas dir umata ki rizk ünlü savaşın bezi. İnşallah rahman. Şil reke şe murad qasbati ya murad uşin savaşın bezi. İnşallah rahman. Allah'ız gurh lagi. أورق أسو شفاعات الله جي مشايخ زبادو جحية شعزو بركات الخول حنيات مجه الله سعلو شهادات استغفر عن بابيكم متونو مالوز أليزي ذكر بازي الله رزي عمهم إن شاء الله الرحمن أشهد أن لا إله إلا الله وأشهد أن محمد رسول الله صلى الله تعالى عليه وسلم أشهد أن لا إله إلا الله وأشهد أن محمدا رسول الله صلى الله تعالى عليه وسلم أشهد أن لا رسول الله صلى الله تعالى عليه وسلم
وسلم استغفر الله رحمات الله قلبنا هزد أسار مرازي هجب شناب فعل قول يلد أسار دود أسار قلف الحن قشار ابقى للد أسار بخار بحيط الد أسار بهار بكر الد أسار من رازي يبقر الد بلا هرب برد أسار راعز حرام الد عند من شيء الد أسار دود أسار غفلتون بیچاره بحکل داسان دون کشتی ها بولستا تدر قنچ یل داسان استغفر الله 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 العظيم ونتوب إليه إنه هو التواب الرحيم. Allah razı olsun. Allah niyetimizi kabul etsin inşallah. Şimdi güzel bir mevhuta kulağı alsak. Makov'dan gelen konaklarımız var. Onların ifasını güzel bir mevhuta kulağı alsak inşallah. Mevla'ya salli ve sellim daiman abada ala habibik خير الخلق كلهم مولاي صل وسلم دائما أبدا على حبيبك خير الخلق كلهم يا ربي صل عليه يا ربي صل عليه يا ربي صل عليه صلوات الله عليه من تذكر جيران بذي سلام مسجت دمعا جرى من مقلاة بدم أم هبت الريح من تلقاء كظيمة وأو ما ضل برق في ظلماء من عظام مولاي صل وسلم دائما أبدا على حبيب بك خير الخلق كن لهم يا ربي صل عليه يا ربي صل عليه يا ربي صل عليه صلوات الله عليه فما لي عينيك إن قلت اكفوا فهمتا وما لي قلبك إن قلت استفيق يا همي أيحسب صب أن الحب منكتم ما بين منسجم منه ومضطرم مولاي صل وسلم دائما أبدا على حبيبك خير الخلق كلهم يا ربي صل عليه يا ربي صل عليه يا ربي صل عليه صلوات الله علي نبينا الأمير الناهي فلا أحد
دون برا في قولي لا منه ولا نعم هو الحبيب الذي ترجى شفاعته لكل هول من الأهوال تحامي المولى يا صلي وسلم دائما أبدا على حبيبك خير الخلق كلهم يا ربي صلي عليه يا ربي صلي عليه يا ربي صلي عليه صلوات الله وسلم وبارك عليه. الله razı olsun. Allah səslərinə bərəkət versin inşallah. Sağ olun. İndi isə istəyirik inşallah Qabaqçöl mərkəzin məscidin imamı Xutray Məhəmməd qardaşımız bir söz desin, fikrini bizimlə paylaşsın inşallah. Auzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي دنيه واتصال إكال نجق ريك ريك تسرير القناخل قريتر بالكان سروقو قناخل زكتلان سروقو مالي تسالنا بيرتسنو حمل مكاو سروقو إن شاء الله رحمن حضرات زبيج زجحسي نجد عام مجلس Padar mıtı Baçan Kenzel, Azerbaycan mıtı Baçan Kenzel inşallah herhalde Matı Yanur Adan Rıtan Urika. Aziz ve mühterem din kardeşlerim, Allah-u Teala ya Rabbi kabul eylesin. Allah-u Teala en sevgili Peygamber Efendimiz sallallahu aleyhi ve sellemin şefaatine nail eylesin bizi inşallah. Bildiğimiz kimi 571. yıl April ayının 20'si Peygamber aleyhisselam dünyaya gelmiştir. Ve o dünyaya gelmekle bütün yetimler, bütün mezlumlar sevinmiştir. Ve bütün mezlumlar, kömeksizler, elac insanlar nicat tapmıştılar. Ve böylelikle dünya günah bataklığından kurtulmuştur. Biz sözümüzü çok da uzatmadan yine de inşallah Efendi İbrahim Efendi yolda gelirler, onlar da çatacaklar ve konaklarımıza müellimlerimiz var, rayon imamı Elşen Hacı var, İbrahim Efendi gelecek inşallah. Bu kaydada biz söz vererek güzel bir şekilde mevlüt meclisi aparmaya çalışacağız. Allah ya Rabbi kabul eylesin. İnşallah vətənimize, dövlətimize Allah qüvvət versin. Allah-u Teala bizim şəhidlərimizi rəhmət eləsin. Allah-u Teala ya Rabbi gün o gün olsun ki belə gözəl gözəl əlamətlər günlərində belə gözəl məclisləri bizim işğal altında olan torpaqlarda qeyd etməyə Allah bizə göstərsin, qismət eləsin. Bizim səngərdə olan, əskərlikdə olan balalarımıza Allah sağ salamatçılıq nəsib eləsin. Düşmənlərin gülləsindən, düşmənlərin pisliyindən bizim əskər balalarımızı qorusun. Bizim uşaqlarımız öz ata-ananın üstünə, vətəninə, elinə, obasına sağ salamat qayıtsın, ya Rabbi. Allah bizə qələbə sevinci bəxş eləsin. İnşallah, Rahman, biz çox sözü uzatmadan yine öz axarıyla mövlüdə verərik inşallah rahman ve o qaydada biz proqramı yola aparasayıq. Allah ya Rabbi hər kəsdən razı olsun. Bizim məclisə iştirak etməyə bizim bütün icra nümayəndələr, bələdiyyələr, o cümlədən xəstəxana, o cümlədən bağça müdürlər və ondan başqa bizim Rusiyada olan uşaqlarımız və yenə də başqa qonaqlarımız bu məclisdə iştirak edirlər. Bu məclis
Bu məclisdə bütün Qabaqçöl cəmaatı öz əlindən gələni əsirgəmədən bu boyda insanlara çörək, yemək hazırlamağa çox böyük kömək elədilər. Allah razı olsun hər kəsdən. Allah Teala ya Rabbi mizan tərəzidə sağ tərəfində çox böyük bir dağ qədər yaxşılıq, həsanətlər, gözəlliklər, savablar Allah ihsan eləsin ya Rabbi. Assalamu alaykum və rahmetullahi taala və bərəkətuh. Allah razı olsun, sağ olun. İndi inşallah gözəl bir məhrətə qulağa sağ. Dağıl tərbiyyata cərək alqı qanğun Ruhi yabir çəkli qaldı yaşaral Cədər sifat habun ayət rəşqaral Əshəb zəbir Əsrər əl-kəram Salman Farisi Qasim qun Cəfər Qayfur Əbul Həsən Əsrər əl-əyən Yusuf Əbdül Xaliq Məhmud Fəhnavi Fəali Rəmidni Muhammed Baba Səyyid Amir Kulal Kamil Mürşid Muhammed Nəqşubad Rəis-i Tariq Alauddin Attar Yaqub Əl-Çərqi Ubaydullah Əhrar Muhammed Zahid Şeyh Dərviş Muhammed rəhmətə qılnaq Muhammed xavacəyək il imkanək Muhammed əl-Baqi Əhməd əl-Faruq Vəladuhul Karim Muhammed Ma'sum Sultanul Avliya Şeyh Sayfuddin-i Seyyid Nur Muhammed Fa Habibullah Abdullah Dihlavi Khalid Bagdadi Farizu Tahiri Qutbul Awani Şeyh İsmail Muhammed Salih İbrahim Kun Yunus Mahmud Efendi Cebrail Efendi Tabibul Qulub Abdurrahman Hacı Zulcan Hayni حسن حلم قاحب حق ومجدد نقشوب طريقات قجر وأستار محمد يعصب حميد أفندي محمد العوري محمد عاري محمد بقشوق روحي يوئمن عبد الحامد إنخي حمزة الشاقي محمد
قد خشد شيخ مربي شرك خفي شول آفات أزداسا دون خسر هورا خير يا أستار خلق شول معبودا سرت قلد ترى أمانا على رقم مشايخ لبي شافع سنات جاقوها بولل جاقو يلرق زول أهل بقهل يزوك بالكورا مؤمن شياسي چنگ رو خل بگو بیچون کلارم بر آن کن کجی کاران دنرگی کی نبگو دولگی دوست داشتم شلا اللهم صل و سلم و بارک علی جواتسال صوت اینو جو قطون رو از خال قتل عمر آدم خودلا خال توی آدم از غباق ببلا غبارت غرات آخر آخر غبا پردازد آتون غرات توی آدم رو چاز قلم جد که اصلا مرتبت سر آدم باق تویلا صوت اینو مهربان سرون اینو جان تری تری قطون رو اون انشالله Allah razı olsun. Biraz sessizliğe dikkat edin inşallah. Allah seslerine kuvvet versin inşallah. İndi inşallah aramızda Balakən rayon Mərkəzi Məscidin imamı Elşan kardeşimiz buradadır. İsteyirik o bizi bir kəlmə söz. السلام عليكم ورحمة الله تعالى وبركاته يا أيها المؤمنون أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين عزيز وحرمتي مجلس اشتراكçıları sizi salamların en ucası olan Allah Teala'nın salamıyla salamlayıram. Hər birinizi təbrik edirəm ki, belə bir məclisdə iştirak edirik. Peyğəmbər sallallahu aleyhi ve sellemin dünya gəlmə şərəfinə olan bir məclisdir. Yəni 571-ci ildə aprel ayının 20-sində miladi təqvimi ilə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dünya gəlibdir. Hicri təqvimi ilə isə Rəbiul əvvəl ayının 11-12-sinə keçən gecə dünya gəlibdir. Burada çox Dəyərli müəllimlərimiz var, onlar çıxış eləyəcək. Mən sözü çox uzatmayacağam. Peyğəmbər sallallahu aleyhi ve selləmi sevməliyik. Onun dediklərini yerinə yetirməliyik. Allah Rəsulü sallallahu aleyhi ve selləmin sünnəsinə sımsıq sarılmalıyıq. Baxmalıyıq ki, görüm Rəsulullah sallallahu aleyhi ve selləm bizə nələri tövsiyə eləyibdir. Allah Rəsulü bir dövlət başçısı olduğu zaman... bir ata olduğu zaman, bir peyğəmbər olduğu kimi nələri tövsiyə edir bizə. Onun həyatında bütün insanlar üçün örnəklər var, nümunələr var. Yəni, kim istəsə ondan nümunə götürə bilər. Bir ata öz evlatlarını tərbiyə eləmək üçün Peyğəmbər sallallahu aleyhi ve selləmin tərbiyəsindən, onun atalığın elədiyi atalığını nümunə götürə bilər. Çünki o çox şəfqətli, çox mərhəmətli bir ata idi evlatlarına qarşı. Evlatlarını o qədər çox sevirdi. Ondan sonra bir sərkərdə kimi, bir dövlət başçısı kimi, başqa nə cəhətdə deyək deyək, bütün yollarda Peyğəmbər sallallahu aleyhi ve selləmin bizim üçün nümunələr var. Sözündə dürüst idi, doğru idi, heç vaxtında yalan söyləməzdi. Hətta Əbu Cəhil kimi bir kafir
ona inanmayan bir adam deyir ki, ya Muhammed deyir, mən sənin doğru dediğini bilirəm deyir. Amma sənin gətirdiyin dinə deyir, inanmıram ki, bizim əlimizdən sərvətimiz çıxacaq. Sənin dediyinlə mən razılaşmıram deyir. Amma mən bilirəm ki, sən doğru deyirsən. Sən heç vaxtında yalan söyləməzsən deyir. Bunu deyir Peyğəmbər sallallahu aleyhi ve selləmə Əbu Cəhil kimi qatı bir düşməni belə. Yəni Peyğəmbər sallallahu aleyhi ve selləmə 40 yaşında peyğəmbərlik verilibdi. Peyğəmbərlik verilmədən öncə ona Muhammedul Əmin, yəni əmin olunmuş insan ləqəbini Məkkə müşrikləri veribdi. Yəni Məkkəli insanlar, o inanmayan insanlar ona Muhammedul Əmin ləqəbi veribdi. İnanılmış şəxs deməkdir. Ona görə də əziz qardaşlar, bu Peyğəmbər sallallahu aleyhi ve selləmi örnək götürməyimiz lazımdır. Peyğəmbərin sünnəsinə sımsıq sarılmağımız lazım. Peyğəmbər sallallahu aleyhi ve selləm nə edirdi? Biz onu eləməyimiz lazım. Əsas Allah Rəsulunun önəm verdiyi şey namaz idi. Namaz müminin meracıdır deyirdi. Namaz dinin dirəyidir deyirdi. Və Peyğəmbər sallallahu aleyhi ve selləm səhər namazlarında deyir, kim məsciddə və yaxud da cəmaatla səhər namazını qılarsa, gecə səhərə qədər ibadət eləmiş kimi savab yazlar deyirdi. Səhər namazını cəmaatla qılana. Gecə münafiqlərə ən ağır gələn namaz səhər və yatsı namazlarıdır deyirdi Allah Rəsulu sallallahu aleyhi ve selləm. Əgər biz Peyğəmbəri seviriksə, onun sevdiyini sevməliyik, onun əhəmiyyət verdiyi şeylərə əhəmiyyət verməliyik. Allah Rəsulu Muhammed Mustafa sallallahu aleyhi ve selləm namaza gələ bilməyən vaxtları olubdu, xəstə olan vaxtları. Yəni, vəfatından öncə biraz vaxtlarda Peyğəmbərimiz xəstə olubdu ki, sahabələr onun qolundan tutaraq, hərəsi bir tərəfindən iki sahabənin köməyi ilə Allah Rəsulü sallallahu aleyhi ve selləm məscidə gəlirdi. İmamı Həzrət Əbu Bəkir imam durub o namaz qılırdı. Yəni, oturaraq namaza yeriyə bilmədiyi halda namaza çıxırdı, məscidə çıxırdı Allah Rəsulü. Biz baxaq, görək məscidə nə qədər əhəmiyyət veririk. Görək ki, biz namaza nə qədər əhəmiyyət verə bilirik. Namaz vaxtı çatanda ürəyimizdə namaz vaxtı çatdı deyə bir təlaş olurmu? Onu yoxlamağımız lazımdır. Əziz qardaşlar və bacılar, namaz çox önəmlidir. Namazsız İslamiyyət yoxdur. Namazsız müsəlmançılıq yoxdur. Yəni, bilirsiniz ki, ən önəmli şey səhər namazından başlayır. Müsəlmanın, müsəlman gün doğmadan öncə durandır. Gün doğmadan öncə duran və namazını qılan, ondan sonra gününə başlayan insandır ki, müsəlman. Müsəlman budur. Səhər namazının əhəmiyyəti budur, yəni, əziz qardaşlar ki, biz namaza nə qədər əhəmiyyət veririksə, o qədər dindən payımız var bizim. Bu məclis çox gözəl bir məclisdir. Belə bir məclislərin olması əlbət ki, yerindədir, lazımdır. Amma məclislərdə təbliğat olunan din həyata keçirmək. Təkcə buradan çıxdıq, ildə bir dəfə məhlüd elədik, biz hər şeyi keçirdik. Yox, bu burada danışılan şeyləri il boyunda, cümədə danışılan şeyləri həftə boyunda Peyğəmbər sallallahu aleyhi ve selləmin hədislərini həyatımıza tətbiq eləməyimiz lazımdır. Əgər Peyğəmbər sallallahu aleyhi ve selləm bizim aramıza gəlsə, bizim hərəkətlərimizi bəyənəcəkmi deyə, ailəmizə gəlsə, Allah Rəsulü bizi bəyənəcəkmi deyə doğru danışmağımız olsun. Hər bir cəhətdən biz Allah Rəsulunu təmsil eləməliyik ki, işimizdə, sözümüzdə doğru olmalıyıq. Ona layiqli ümmət olmaq üçün çalışmalıyıq. Allah Rəsulü necə əhəmiyyət verirsə, Quran-ı Kərim bizə nəyə əhəmiyyət verirsə, burada imam qardaşım Məhəmməd dedi ki, şəhidlərimizə Allah rəhmət eləsin. Şəhidlik ən uca bir mərtəbədir ki, Peyğəmbər sallallahu aleyhi ve selləm hədislərində olsun, istəsə Quran-ı Kərimdə ayət-i kərimə var ki, Və lə təqulu deyə ayət-i kərimə başlayır, siz Allah yolunda öldürülənlərə ölü deməyin deyir. Onlar Rəbləri yanında ruziləndirirlər. Yəni Allah Taala onlara cənnətdən ruzi əta eləyir ki, vətən torpaqlarında, səngərdə düşmənlə üz-üzə durub şəhid olan insanlar da Allah qatında diridirlər. Bunu Quran-ı Kərimdə ayət-i kərimə deyir. Tövbə surəsində də ayət-i kərimə. Ona görə də, əziz qardaşlar,
biz hər tərəfli Allah Rəsulunu, Allahın dinini, İslamı seçməliyik, onu yaşamağa çalışmalıyıq ki, Allah Taala bizlərə yar və yardımcı olsun. Allah Taala cəmi şəhidlərimizə rəhmət eləsin. Allah Taala onların yerini cənnətdə eləsin. Allah Taala ailələrinə səbir versin. Allah Taala vətənimizin bütövlüyünü geri qaytarsın. Allah Taala torpaqlarımızın azad olmasına kömək olsun. Bizim dualarımız çox önəmlidir, əziz qardaşlar. Yəni siz bilirsiniz ki, mən burada onu desəm də deməsəm də, yəni dua çox önəmlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, dua möminin silahıdır deyir. Dua möminin silahıdır. Allah Taala'nın əmrindən hər şey həyata keçir. Allah Taala'nın əmrindən başqa iş ola bilməz. Yəni ona görə də əziz qardaşlar və bacılar, biz duada hər zaman dua eləməliyik ki, Allah Taala kömək olsun. Allah Taala yar və yardımcımız olsun. Nə qədər İslam'a sarılsaq, nə qədər Allah'a çox yaxın olsaq, inşallah Allah Taala da bizim dualarımızı qəbul eləyər. Çox sağ olun. Bu məclisi təşkil edənlərdən Allah razı olsun. Kim bura nə qədər kömək eləyibsə, nə qədər bu işdə onun da əli varsa, Allah Taala əcrini, savabını qiyamət günündə qat-qatı ilə versin. Assalamu alaykum və rahmatullahi taala və bərəkət. Allah razı olsun Elşən qardaş, sağ olun. Həqiqətən Elşən qardaş da dedi, dövlətimiz, millətimiz aprel ayının əvvəllərində bir 4 günlük həm kədərli, həm sevincli bir günlər yaşadı. Amma şükürlər olsun, dövlətimiz və millətimiz şəhidləri qarşılamağa hazır imiş. İnşallah Allah o gün nəsib etsin, o gözəl torpaqları fəth eləyək. Yenidən götürək onları öz torpaqlarımızdır. Orada gözəl məscidlər tikək, mədrəsələr tikək, belə gözəl məclislər orada keçirməyi, belə gözəl məclislərə yığılmağı Allah hər birimizə nəsib eləsin. Zalimin, kafirin əlindən qurtararaq İslamı gözəl şəkildə orada yaymağı hər birimizə nəsib eləsin inşallah. İndi də gözəl bir məhlütə qulaq asa Allahın izni. هو الله الذي لا إله إلا هو الرحمن الرحيم الرحمن يا الله الرحيم يا الله المالك يا الله القدوس يا الله السلام يا الله المؤمن يا الله المهيمن يا الله العزيز يا الله الجبار يا الله المتكبر يا الله الخالق يا الله البارئ يا الله المصور يا الله الغفار يا الله القهار يا الله الوهاب يا الله الرزاق يا الله الفتاح يا الله العليم يا الله القابض يا الله البسيط يا الله الخافض يا الله الرفيع يا الله المعز يا الله المضل يا الله السميع يا الله البصير يا الله الحكم يا الله العدل يا الله اللطيف يا الله الخبير يا الله الحليم يا الله العظيم يا الله الغفور يا الله الشكور يا الله العلي يا الله الكبير يا الله الحافظ يا الله الموقيت يا الله الحاسب يا الله الجليل يا الله الكريم يا الله الرقيب
المجيب يا الله، الواسع يا الله، الحكيم يا الله، الودود يا الله، المجيد يا الله، الباعث يا الله، الشهيد يا الله، الحق يا الله، الوكيل يا الله، القوي يا الله، المتين يا الله، الولي يا الله، الحميد يا الله، المحصي يا الله، المبدئ يا الله، المعيد يا الله، المحيي يا الله، المميت يا الله، الحي يا الله، القيوم يا الله، الواجد يا الله، المجيد يا الله، الواحد يا الله، الصمد يا الله، القادر يا الله، المقتدر يا الله، المقدم يا الله، المؤخر يا الله، الأول يا الله، الأخير يا الله، الظاهر يا الله، الباطن يا الله، الوالي يا الله، المتعالي يا الله، البر يا الله، التواب يا الله، المنتقم يا الله، العفو يا الله، الرؤوف يا الله، مالك الملك يا الله، ذو الجلال والإكرام، المقسط يا الله، الجميع يا الله، الغني يا الله، المغني يا الله، المعطي يا الله، المانيع يا الله، الضر يا الله، النافع يا الله، النور يا الله، الهادي يا الله، البديع يا الله، الباقي يا الله، الوارث يا الله، الرشيد يا الله، الصبور يا الله، الله الله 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 يا تكبير الله أكبر الله razı olsun الله seslerine kuvvet versin inşallah. İndi isə istəyirik aramızda Balakən rayonunun dini qurumlar üzrə dövlət komitəsinin Balakən rayonu üzrə nümayəndəsi Elvin qardaşımız aramızdadır. Bir də Balakən rayon icra hakimiyyətinin humanitar məsələlər üzrə şöbə müdürünün müavini Fariz müəllim buradadır. İnşallah gəlsinlər öz fikirlərini, məclisimizlə bağlı fikirlərini bizlə paylaşsın inşallah. Hörmətli müsəlman qardaşlar, hər birinizi xoş gördük. Belə gözəl gün münasibəti ilə sizin hər birinizi təbrik edirəm. Çox sağ olun. Dəyərli müsəlman qardaşlarımız, Allah hər birinizdən razı olsun, gəlibsiniz. Bu tədbirin təşkil eləməyinə görə birinci çox sağ ol deyirəm Məhəmməd qardaşımıza. Biz çox
nadir hallarda indi Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemin mövlüdünlə əlaqədar belə geniş tədbir keçirilir. Tədbiri təşkil edən hər kəsə, tədbirdə iştirak edən gələn böyüklərə, kiçiklərə hər kəsə öz təşəkkürümü bildirirəm. Allah Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemin yolundan ayırmasın, əxlaqından ayırmasın. Onun bizə gətirdiyi dini qoruyub, saxlayıb, özümüzü ona uyğun, onun əxlaqına, ədəbinə, imanına, bizə çatdırdığı dinə uyğun gənc nəsillərə, gələcək nəsillərə çatdırmağa Allah bizə kömək olsun, bizə yardım olsun. Hər birinizə öz təşəkkürümü bildirirəm, çox sağ olun. Allah razı olsun, sağ olun, var olun. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər deyir səfərə 3 nəfər çıxdığınızda biriniz deyin, biriniz başçı olun deyir o 2 nəfərə. Bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem bir qrup insanı səfərə yola saldı və onlara bir nəfər başçı qoydu. Bu sahabə yolda gedəndə, gələndə, səfərdə bütün namazlarda imam olaraq durdu və onlara yalnızca namazlarda İxlas surəsi oxurmuş. Yəni Qul huvallahu ahad, Qul hu İxlas surəsini oxuyurmuş. Bu da çox qısa surədir, hər biriniz bilirsiniz. Yolda bu səfərdə bu qrupun içində olan bəzi insanlar dedi ki, sən niyə bu qədər qısa oxuyursan? Allahın o qədər uzun ayələri, o qədər uzun surələri var. Sən niyə ancaq İxlas surəsini oxuyursan? Bu adam dedi ki, mən ancaq İxlas surəsini oxuyuram. Məni bəyənməyən, istəməyən varsa gəlsin, özü dursun imam. Amma Rasulullah s.a.v. məni başçı təyin etmişdi. Gəlirlər, gələndən sonra sahabələr Rasulullah s.a.v. gəlib bunu şikayət edirlər ki, deyirlər, ey Allahın Rasulü, bu sənin bizə başçı qoyduğun insan yalnızca İxlas surəsini oxudu bizə yol boyu. Getdik, gəldik, səfərdə olduq. Ancaq İxlas surəsini oxuyurdu. Başqa heç bir surə oxumurdu. Bu zaman Peyğəmbər s.a.v. dedi ki, çağırın o adamı. Gəldi həmin insan, Peyğəmbər s.a.v. dedi ki, bu insanlar səninlə şikayət etdi ki, sən yalnız İxlas surəsini oxuyursan. Nədir özəllik, niyə bu qədər İxlas surəsini oxuyursan? Dedi ki, deyir, ey Allahın Rasulü, mən İxlas surəsini sevirəm. Dedi ki, deyir, yəni buna sevgi bəsləməyindəki səbəb nədir? Ey Allahın Rasulü, dedi, mən onu oxuyanda qəlbimdə bir rahatlıq tapıram. Yəni, qeyri-adi bir sevgim var o surəyə. Bu zaman Peyğəmbər s.ə.v. dedi ki, deyir, müjdələr olsun, Allah o surəni o qədər ona sevgi bəslədiyi üçün Allah inşallah sənə cənnəti nəsib edəcək deyə onu müjdələdi, deyir. Allah bizlərə də Quranı sevməyi və bu sevgi ilə cənnətlə müjdələnməyi nəsib eyləsin inşallah. Allah inşallah bizləri sadəcə oxunmaqla deyil, onu həyatımıza yaşayaraq, onunla əməl etməyi nəsib eləsin. Yəni, əlimizdəki bu Quran-ı Kerim kitabını əbədi yol xəritəsi kimi görək və o xəritəni əməl etsək, onun göstərdiyi yolla getsək, inşallah hədəfimiz olan cənnətə Allahın rızasına qovuşacaq. Allah hər birimizə nəsib eləsin. İndi gözəl bir şəkildə möhürtə qulaq asaq. يا رسول الله وقدوتنا لن ندع الغرب يدنسنا لن نرضى أبدا ذلتنا يا رسول الله يا رسول الله وقدوتنا لن ندع الغرب يدنسنا لن نرضى أبدا ذلتنا يا رسول الله سنحطم قيد مآسينا وندك حصون أعادينا ونزمجر
وصعدنا يا رسول الله رجل قد جمع الإحسان بالحكمة والصدق زدانا وبه ظهر الحق وبانا يا رسول الله يا رسول الله وقدوتنا لن ندع الغرب يدنسنا لن نرضى أبدا ذلتنا يا رسول الله لا ندري كيف تجرأتم ودماديتم بعداوتنا لا ندري كيف تقرقتم لرسول الله شلت أيد بتماديها قد حفرت قبرا يحويها فيما قد رسمت هادينا ورسول الله ورسول الله سيفا قوسا لرسول الله يا غرب اعتبر بماضينا كم دسنا رؤوس عادينا وسنمضي اليوم كماضينا لرسول الله لرسول الله سيسطعكم نور قد أشرق فوق روابينا لن يبقى الإسلام سجينا يا رسول الله يا رسول الله يا رسول الله وقدوتنا لن ندع الغرب يدنسنا أبدا ذلتنا يا رسول الله اللهم صل وسلم وبارك عليه الله razı olsun sağ olun Allah seslerine kuvvet versin inşallah Şimdi ise istiyorum sözü Zaqatalı Ələbad Mədrəsəsinin müəllimi, qonağımız olan Kəmran müəllimə verək inşallah. Məclisimizlə bağlı o gözəl fikirləri bizi ilə paylaşsın. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Əuz billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم اغفر أمة محمد اللهم احفظ أمة محمد اللهم انصر أمة محمد اللهم اصلح أمة محمد اللهم فرج عن أمة محمد اللهم تجاوز عن أمة محمد اللهم ارحم أمة محمد صلى الله تعالى عليه وسلم Aziz Qabaqcıl cemaati Aziz qonaqlar Aziz böyüklərimiz Bu aziz gündə bizi bir araya gətirən şərəfləndirən Allah'a həmd olsun Uğruna canlar fəda olan, yoluna başlar qoyulan sevgili Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə salatu səlam olsun. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Rabiul Əvvəl ayında,
yani ilkbaharda doğuldu. Aprel ayı da ilkbaharın en güzel zamanıdır. Her şey yamyaşıl, bütün güller çiçekler açılmış. Peygamberimiz sallallahu aleyhi ve sellem de o güllerin şahıdır. En güzel gül, en güzel Peygamberimizdi sallallahu aleyhi ve sellem. Musa aleyhisselam Kur'an-ı Kerim'in bildirdiğine göre dua eyledi. Rabbi şrahli sadri. Rabbim benim sadrımı aç, genişlet. Allah Teala Peygamberimiz için dedi ki: "Elem neşrah leke sadrak?" Biz senin sadrını açıp genişletmedik mi? İbrahim aleyhisselam dedi ki: "Ya Rabbi, insanları yeniden dirittiğin günü beni hazil etme, rüsvay etme." Allah Teala Peygamberimize sallallahu aleyhi ve sellem'e buyurdu ki: "Seninle beraber olanları rüsvay etmerem." dedi. Yani o peygamberin ümmetiyiz biz. O peygamber ki bizim için her şeyini feda ederdi. "Kardeşlerim," dedi. Bir gün dedi ki: "Kardeşlerimi çok arzuluyorum. Kardeşlerim için çok darıxıram." Sahabe dedi ki: "Ya Resulallah, biz senin kardeşlerin değil miyik?" Peygamberimiz sallallahu aleyhi ve sellem buyurdu ki: "Siz benim ashabımsız, yol yoldaşımsız, söhbet yoldaşımsız. Benim kardeşlerim benden sonra gelip beni görmeden beni sevenlerdi. Biz onu görmeden sevenlerik inşallah. Allah'ım bizi de onu görmeden sevenlerin siyasına yaz." Allah-u Teala'ya giden yol, giden yolun pilleleri Peygamberimiz sallallahu aleyhi ve sellem'den geçir. Allah'ı sevmek Peygamberimiz sallallahu aleyhi ve selleme tabi olmaktan geçir. Kur'an-ı Kerim'de Ali İmran suresinde "Kul in kuntum tuhibbun Allah" diye başlayan ayette de ki: "Eğer Allah'ı sevirsinizse fettebi'uni, mene tabi olun. Yuhbibkumullah, Allah da sizi sevsin." Yani Allah'ı sevdiğinizi iddia edirsinizse mene tabi olun. Yani Peygamberimiz sallallahu aleyhi ve selleme. Peygamberimiz sallallahu aleyhi ve selleme tabi olmak için Allah Teala Kur'an-ı Kerim'de 32 yerde "ve adi'ullah ve adi'ur rasul." Allah'a itaat edin, tabi olun. Resul'e itaat edin, tabi olun. Bir ayette de kim Resul'e itaat ederse o Allah'a itaat etmiş olur. Ama itaat sevgini gerektirir. Sevmeden itaat etmeyi olmaz. O zaman Peygamberimiz sallallahu aleyhi ve sellemle Hazreti Ömer arasında geçen bu diyaloga bakak. Hazreti Ömer radıyallahu anh diyor ki: "Ya Resulallah, seni öz nefsim hariç her şeyden çok severim." Peygamberimiz sallallahu aleyhi ve sellem "Olmadı ya Ömer," dedi. "Bir insan beni ailesinden, uşaklarından, hatta öz nefsinden de daha çok sevmedikçe esil mümin olmaz, esil iman etmiş olmaz." O zaman Hazreti Ömer hatasını anladı ve hemen düzeltti. Çünkü hatasını anlayıp hemen düzelteni Allah bile affeder. Eledi Tevvab, Allah Teala'nın Tevvab ismi, Et-Tevvab ismi, tövbeleri çok çok kabul eden ve Allah'ın en hoşuna gelen de hata eden ve hatasını hemen bağışlatmak isteyen, Allah'a istiğfar eden, yönelen insandır. Çünkü hatasız kul olmaz. Allah Resulü sallallahu aleyhi ve sellem'den ve peygamberlerden başka masum, günahsız, hatasız hiç kimse yoktur. Herkesin bir hata etmek yolu var. Ama Rabbimiz çok merhametlidir. Allah Teala bağışlayandı. Ve Hazreti Ömer de: "Ya Resulallah, seni canımdan da, malımdan da, evladımdan da, ata anamdan da, bütün insanlardan da çok severim." dedi. Peygamberimiz sallallahu aleyhi ve sellem de "indi oldu ya Ömer," dedi. Biz de Peygamberimiz sallallahu aleyhi ve sellemi sevmeliyik. Yani canımızdan da çok sevmeliyik. Malımızdan, hatta bu isti günlerde susayan da o soyuk sudan da daha çok sevmeliyik. Çünkü su bizi sakinleştirir.
Ama Allah Resulü sallallahu aleyhi ve sellem cehennem ateşine karşı bizi sakitleştirir. Peygamberimiz sallallahu aleyhi ve sellem Mekke'de olduğu müddetçe Allah-u Teala Kur'an'da indirdi ki sen onların içinde olduğun müddetçe Allah onları azap edecek değil. Ve biz de bu ayetin bu hissesinden bir hisse alabilmek için Allah Resulü sallallahu aleyhi ve sellemi Allah sevgisiyle beraber içimize yerleştirmeliyiz. Kalbimize Allah sevgisini ve üste gel Resulullah sallallahu aleyhi ve sellemi de sevdirmeliyiz. O sevgini ora toplamaya, kalbimize sevdirmeliyiz onu. Çünkü onu sevmeden olmur. Allah'a giden yol onu sevmek yolundan gelir. Resulullah sallallahu aleyhi ve selleme giden yol da sahabeni sevmekten gelir. Sahabeni tanımak yol tabi'in, tebe tabi'inin. Bugünkü günümüzde yani bir elektrik düşünün, o elektrik merkezi bir yerden gelir, transformatordan gelir. O transformatordan küçük küçük bile indire indire gelir, aşağı salır ve biz de istediğimiz cihadı ondan enerji alabiliriz. Ona göre de Allah Resulü sallallahu aleyhi ve sellemin sevgisini tapabilmek için bugün hayatımızda olan Allah sevgisiyle yetişmiş kamil mürşitlerin yoluyla gitmeliyiz. Onları özümüze yol gösteren rehber tutmalıyız. Çünkü hansı taraftan biz enerjini alırıksa Resulullah sallallahu aleyhi ve selleme o yoldan gidebiliriz. Yani güneş çıktığı yerden 150 milyon kilometre uzaklıktan 8 dakikaya bir yere ışığını salır. Ama Allah Resulü sallallahu aleyhi ve sellemin sevgisi 8 saniyeden de önce gelir. Çünkü o güneşlerin en büyüğüdür. Allah Resulü sallallahu aleyhi ve sellemin sevgisi kalbimizde olduğu müddetçe biz inşallah dünyada da ahirette de kurtulanlardan olacağız. Allah Resulü sallallahu aleyhi ve sellem sevmek onun yoluyla gitmekle. Mütlak onun yoluyla gitmek. Çünkü buyurur ki Peygamberimiz sallallahu aleyhi ve sellem siz yakşı bir iş gördüğünüz zaman mene kabrimde bildirilir ve ben sevinirim. Sizden bir hata sudur edende ortaya çıkanda o da mene bildirilir ve kabrimde sizin için istiğfar ederim. Yani ölenden sonra da bizi düşünür. Allah Resulü sallallahu aleyhi ve sellem öldükten sonra da şefaati devam eder yani. Biz Allah Resulü sallallahu aleyhi ve selleme adeta bir aşık kimi olmalıyız. Yani onu sevmeliyiz. En çok sevdiğimizden. Çünkü dünyadaki Allah sevgisinden başka her şey mecazi sevgidir. Ama bu mecazi sevginin şahı Allah Resulü sallallahu aleyhi ve sellem'dir. O sevgi Allah sevgisine götürecek. Bugün Allah'ı sevenler Resulullah sallallahu aleyhi ve sellem'i sevmelidir. Resulullah sallallahu aleyhi ve sellem'i sevdiğini iddia edenler de Resulullah sallallahu aleyhi ve sellem'in yoluna tabi olmalıdır. Çünkü kuru iddia, kuru sevgi olmaz. Sevgi onun yolundan, sevdiğinin hususiyetlerini özünde toplamaktan olur. Sevdiğin insanın hareketi kimi hareket etmekten olur. Onun yeyişi, oturuşu, duruşu, yatışı, insanlarla münasebeti. Bugün ben Resulullah sallallahu aleyhi ve sellem'in yoluyla, sünnesiyle, kitapla gelirim diyen bazı gafilleri görürük. Allah Resulü sallallahu aleyhi ve sellemin hiç yanından bile ötebilmezdir. Çünkü Müslüman gaddar olabilmez. Müslüman zalim olabilmez. Kur'an-ı Kerim'de bir insanı öldüren sanki bütün insanları öldürmüş kimi dedir. Bir insanı ihya eden, dirilten bütün insanlığı diriltmiş kimi olur. Bugün Allahu Ekber deyip birbirini öldürenler, Allah'ın adıyla yalandan cihad adıyla birbirini öldürenler, cihad adıyla nefsinin isteklerini, böyle nefsinin o hodgamlığını, enaniyetini ortaya tökenler, Allah Resulü sallallahu aleyhi ve sellem'den de, Allah'tan da, dinden de, İslam'dan da uzaktılar. IŞİD diye bir teşkilat gruplar. IŞİD'i kuran Yahudi, Mason, yaramaz insanlar, İslam'ın düşmanları. Güya Irak, Şam İslam devletiymiş. Yok. Irak, Şam İblis devleti. Orada İslam'ın adı yoktu. Orada İslam yaşanmır. İslam böyle meclislerde yaşanır. İslam
belə məclislərdən alınan mesajlarla yaşanır. İl boyu Allah sevgisi, İslam təəccüd namazı qılanlar yaşadır. İslam təəccüd namazı qılmaq istəyənlər, onu sevənlər, Allah Rasulü sallallahu aleyhi ve sellem'e tabi olmaq istəyənlər yaşadır. İslam sadece zahiri görünüşdən ibarət deyil. Çünkü zahiri görünüş lazımlı bir şeydir bəzən, ama zahiri görünüş bəzən nəyə bənzər? Peygamberimiz sallallahu aleyhi ve sellemin zamanı ilə bugünkü zamanı bəzən belə müqayisə edirlər. Ama inanın Peygamberimiz sallallahu aleyhi ve sellemin zamanı daha yaxşı zaman idi. Çünkü əsri saadet idi. Bugün müsəlman o əsri saadetten bir intiba almaq istəyir, dirilmək istəyir. Bugün müsəlman o əsri saadeti 21. əsrə çatdırmaq istəyir, bura çəkmək istəyir. Ama biz de bir tərəfdən şanslıyıq, başta dediğim kardeşlerim hədisi var ha. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellemin yanında bəzən unutar insan, xata edər. Kur'an-ı Kerim'de onun yanında bəkdən danışmayın deyir. Onu öz adıyla çağırmayın. Bəzən dediği bir söz hoşunuza gəlməz. Peygamberimiz sallallahu aleyhi ve sellem dediği bir söz. Bugün de olur ha, adam hədis söylüyor, Kur'an-ı Kerim'den ayet söylüyor. Adam deyir ki, yox, Resulullah onu diyebilmez deyir. Birinci öğren sonra de. Şurahbil bin Amr var idi. Sahabiden böyüğü. Deyir ki, mən deyir, bir vaxtı çok acıydım. Çok acımıştım. Yoldan gedən də birin bahçesine keçdim. Onun əkinleri var idi. Əkindən biraz yedim deyir. Sonra da biraz cibimə koydum. Bahçanın sahibi məni tuttu, döydü, söydü və qulağımdan tutup Resulullah sallallahu aleyhi ve sellem'in yanına apardı. Peygamberimiz sallallahu aleyhi ve sellem bunu gördü, şikayetini dinledi elbette ve söylediği söz neydi? Ne öğretmedin, ne de karnını doydurmadın. Demek ki bir insanı yetiştirmek için hem öğretmek lazımdı, hem de karnını doydurmak lazımdı. Ac insana məsləhət, nəsiyyət eləyə bilməzsən. Elimsiz insana da ne kadar danışsan, İsa aleyhisselam bir gün kaçırmış, deyirlər ki, ya İsa, sən ölüləri diriltən Allah'ın izniyle, evde olanları haber veren, palçıqdan bir quş düzeldip de onu Allah'ın izniyle ruh verip üfüren bir insan hara kaçırsan, İsa aleyhisselam deyir ki, axmaqdan kaçıram. Axmaq insana söz təsir eləməz. Ağıllı insanlar Allah'ı ve Resulünü sevip bir araya gelenlerdi. Allah-u Teala bizi Allah'ın ayetlerini okuyup əməl eləyən, onunla qəlbi dirilən, onu sevən, onun yoluyla inşallah sevə-sevə, onun yoluyla inşallah sürünə-sürünə olsa gedə bilən xeyirli qullardan eyləsin. Allah-u Teala bu məclisi xeyirli eləsin. Bu məclisi xeyirlərə qapı eyləsin inşallah. Bu cemaatin inşallah qəlbində Allah sevgisi, Resulullah sevgisinin inşallah toxumlarını cücərsin, böyük-böyük meyveli ağaçlar kimi eyləsin. Allah sizdən razı olsun. Allah bu günümüzü ve bütün günümüzü mübarek eylesin inşallah. Takbir. Allahu Ekber. Allah razı olsun. Sağ olun Kemran müəllim. Bu güzel fikirleri bizim için paylaştığınız için Allah sizden razı olsun. İndi inşallah Danaçı kəndindən qonaqlarımız var. Güzel bir möhürtə qulağı asmaq istəyirəm onların ifasında inşallah. عليك صلى الله يا خير خلق الله والآل والأصحاب ولقوم أهل الله عليك صلى الله يا خير خلق الله والآل والأصحاب ولقوم أهل الله يا كعبة الأسرار ومنبع الأنوار
بالعزم يا مختار هيا تدين الله عليك صلى الله يا خير خلق الله والآل والأصحاب والقوم أهل الله يا من له البرهان وخلقه القرآن ما كانت الأكوان وحقه لولا عليك صلى الله يا خير خلق الله والآل والأصحاب والقوم أهل الله لواءك المرفوع وقلبك المسموع وحبك المتبوع في مهجة الأوام عليك صلى الله يا خير خلق الله والآل والأصحاب والقوم أهل الله يا أوتس المحشر مؤيد المظهر فكلما تذكر عليك صلى الله عليك صلى الله يا خير خلق الله والآل والأصحاب والقوم أهل الله عليك صلى الله يا خير خلق الله والآل والأصحاب والقوم أهل الله اللهم صل وسلم وبارك عليه Allah razı olsun, sağ olun. Allah səsinizə, ömrünüzə bərəkət versin inşallah. İndi isə aramızda Zaqatala İslam Universitetinin müəllimi, hədis müəllimi Vüqar müəllim var, hədisçi. Gəlsin, istəyərdik o da məclisimizlə bağlı fikirlər bizimlə paylaşsın inşallah. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Hürmetli Qabaqçöl cemaati, hamınızı hoş gördük. Uca Allah bugün burada təşkil etdiyiniz Mövlüdü Şerifi rizasına uyğun qəbul etsin. Ve en güzel qəbul etməklə bir qabulün həsənin sirriyle inşallah dərcah-ı izzətində qəbul eyləsin. Möhtərəm qardaşlar, aprel ayı daxil olduqdan bu günə qədər biz mütəşəkkil olaraq Zaqatala Balakən bölgəsində mövlütlərdə iştirak edirik. Həqiqətən bu Allah Rasuluna bizim göstərdiyimiz sevginin təzahürüdür. Bizim bir müəllim var idi. O bir kitab yazmışdı, Sevgi Mədəniyyəti. Həqiqətən onun təzahürünü biz neçə gündür burada, buralarda yaşayırıq. Yəni bundan əvvəl yol ayrıcında olduq, sonra Tala kəndlərində olduq. Orada həqiqətən insanlar mövlüd dediyin zaman Allah Rasulunun dünyanı şərəfləndirdiyi günü qeyd edirik dediyi zaman hamılıqla toplaşırlar böyüyündən kiçiyinə qədər. Həqiqətən bu məclislərdə də Allah Rasulunun ədəbindən, əxlaqından keçdiyi o Quranı gətirdiyi yoldan bəhs olunur və insanlar burada böyüyə məhəbbəti, böyüyə hörməti, balacalar, kiçik insan, uşaqlar isə din sevgisini, Quran sevgisini, Allah Rasulunun sevgisini öyrənirlər. Möhtərəm qardaşlar, müqəddəs ayların içindəyik.
böyle bir hadis var. Allahümme barik lena fi Recep ve Şaban ve belligina Ramazan. Allah'ım Recep'i ve Şaban'ı bize mübarek kıl ve bizi Ramazan ayına çattır. Ve indi Recep ayının 3. haftasını idrak etmişik. İnşallah Kur'an ayına Allah-u Teala bizi çattırar. Ve bilirsiniz ki Allah Resulü'nün en büyük mucizesi Kur'an-ı Kerim idi ki onu bize Allah Resulü getirdi. İndi güzel çıkışlar oldu. Allah Resulü'nün edebinden, ahlakından danışıldı bize burada. Ve bilin ki, mühterem kardeşler, her dinin bir təbliğçisi vardır. Her din bir nümuniyə ihtiyaç duyur. Yani Kur'an-ı Kerim'in sayısız ayetlerinde Allah-u Teala bizi Allah Resulüne çağırır ve Allah Resulünün yolundan getməyi arzulayır. Belə ki, قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِ يُحْبِبْكُمُ اللّٰهِ Deyin ki, eğer siz Allah'ı sevirsinizsə, benim yoluma tabi olun. وَاِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Sen büyük bir ahlak üzerinesin. Ve lekum fi Rasulillahi usvetun hasenetun. Sizin için Allah Resulü'nde güzel bir numune vardır. Hakikaten bir numune vererek vermek istiyorum mühterem kardeşler. Yani biz öz başımıza Kur'an-ı Kerim'i alıp emel etmek istesek dinde heyecandır. Necə ki bu Allah Resulü'nün zamanında olup Ebu Derda Hazretleri var mesela. O dini yaşamaya çalışıp, yoldaşından uzak durup, evlatlarından uzak durup, gece yatmayıp, sehere kadar namaz kılıp, her gün oruç tutup, onun bir kardeşi var. İran medeniyetine mahsus Selman-ı Farisi. O gelir, o da peygamber terbiyesinde yetişmiş bir zattı. Deyir ki, gel yemek ye, deyirim sen yemek ye, sen benim kardeşimsen, senin kabağına yemek koymuşam. Mən oruçluyam. O ona orucunu pozdurur. Deyir, bu nafil oruçtu, sənin evinə qonaq gəlibdi. Bu doğru bir şey deyildir. Gece yatmaq vaxtı gəlir, deyir, sən yat, mən ibadət edirəm. Deyir ki, artıq ibadət vaxtı deyil. İndi yatmaq vaxtıdır. Biraz keçir, yenə durur. Deyir, yat. Gecənin son üçdə biri gələndə deyir, indi qalxa bilərsən. Təhəccüd namazını qılırlar, sonra da sabah namazını qılırlar. Yoldaşı da şikayət edir ki, Əbu Dərda bizə baxmır, bizə vaxt ayırmır. Ebu Derda Salman Farisi ilə anlaşa bilmir. Yəni deyir ki, mən sənin fikrini bəyənmədim. Getdik Allah Rasulunun yanına. Allah Rasulunun yanına gedirlər. Allah Rasulu deyir ki, Salman Farisi doğru söyləmişdir. Rəbbinin sənin üzərində haqqı var. Bədəninin sənin üzərində haqqı var. Ailənin sənin üzərində haqqı var. Və a'ti kullu zi haqqin haqqahu. Hər haqq sahibinə öz haqqını təslimlə. Ona göre de mühterem kardeşler, bizim din təbliğçimiz, yani Hazreti Peygamber'in bir vəsfi de nedir? Mübəlliğ, yani təbliğ edən. Allah'tan aldığını ne üstüne bir koyup, ne de üstünden bir əksildərək insanlara çatdıran şəxs deməkdir. Ona göre de biz öz başımıza dini yaşayabilmərik. Onun mübarək, pak, sünnəsindən, yani sünnə ne deməkdir? Yolu deməkdir. Qoyduğu Kur'an'ı anlamağa metodu, Kur'an'ı hayata tətbiq etmə metodu. Onunla getmək məcburiyyətindəyik. Və biz onu görürük ki, nə qədər radikallıqdan, fanatikdən, orta yolla getdiyini görürük. Və son olaraq da möhtərəm qardaşlar, mənim üçün Peyğəmbərin ən böyük möcüzəsi doğrudur. Barmağından su fışqırdı möcüzəsi var. Bir qoyunun bərəkət Peyğəmbəridir. Bütün orduya yetməsi vardır. Onunla yanaşı Hazreti Peygamber'in həqiqətən en büyük möcüzəsi o uşaqları diri diri bastıran, uşağın seninle beraber yemek yeyir diye öldüren bu Kur'an'ın ifadeleridir. Benim ifadelerim değildir. Cəmiyyətdən bir-birinə düşmən olan, qəbiləçilik şəritində güclünün qanun qoymaq səlahiyyəti olan, qulların əzildiyi, milliyyətçiliyin üst səviyyədə olduğu Əsəbiyyət duyğusuna sahib o. Əsəbiyyət nə deməkdir? Öz qəbiləndən gələn insanların olan cəmiyyətdən mədəni bir cəmiyyət meydana gətirdi.
mədəni bir. Yəni, səhrada yaşayan ərəblər, inanın ki, biz olan arasında olsaq, bir saniyə belə dayana bilmərik. Peyğəmbəri, baxın, səhih hədislərdədir, tuturlar burasından, çəkirlər. Yəni, səhih hədisdə qeyd olunur ki, Peyğəmbərin boynuna qan izi düşür. Yəni, Peyğəmbər demir ki, bu insanlardan adam olmaz. Onlarla sonuna qədər məşğul olur. Məscidə gəlib namaz qılırlar, şey eləyirlər və dua eləyərkən bizə və Muhammədə mərhəmət et və bu mərhəmət etməyə kimsəni ortaq eləmə, ya Rabbi. Fərdiyyətçi insanlardır, ancaq özünü düşünən insanlardır. Allah Rəsulü bu insanları da birləşdirdi, tək bayraq altında birləşdirdi, mədəni cəmiyyət qurdu və radikallıqdan uzaq, möhtərəm qardaşlar, yəni yahudilərlə bərabər yaşadılar, müşriklərlə bərabər yaşadılar. Sülh, əminamanlıq şəraitində. İndi məsəl üçün Peyğəmbəri sanki qantökçü kimi göstərilər. Yəni, Həzrəti Peyğəmbər gəlməmişdən öncə insanlar, hər kəs başqa bir insanı öldürmə rahat eləyə bilirdi. Amma Quranın ifadəsinə görə nədir? Kim bir insanı öldürərsə, bütün insanlığı öldürmüş kimidir. İnsanın əyaq altında olan şəxsiyyətini, şərəfini Peyğəmbər yuxarıya qaldırdı. Baxın, Bilal Həbəşi, Salman-ı Farisi, bütün zəif insanları əzirdilər. Hətta Peyğəmbərin yanına gəlirlər, nə deyirlər? O yanındakı zəif insanları qov, biz sənin dininə gələk. Həzrət Peyğəmbər nə deyir? Rəbbin rızasını tələb eləyən, gecə-gündüz tələb eləyən insanlardan əsla mən vaz keçmərəm deyir. Və Həzrət Peyğəmbər, baxın, qız uşaqları, qadınların haqları yox idi. Hamısını Həzrət Peyğəmbər ən üst səviyyəyə gətirdi və gözəl, mədəni bir cəmiyyət meydana gətirdi. Və düşünün ki, möhtərəm qardaşlar, onun gətirdiyi sistem o qədər gözəl, mükəmməl bir sistem idi ki, onun sayı gün-gündən artır. Həzrət 14 əsr keçməsinə rağmen biz Allah Rəsulunun sevgisi ilə burada toplaşmışıq. Və Həzrət Peyğəmbər vəfat etdiyi zaman bir çox qadın yetişmiş insan qoydu getdi. Bir çox gəncləri yetişdirib getdi. Bir çox dövlət idarə eləyəcək şəkildə Həzrət Ömərlər, Əbu Bəkirlər yetişdirib getdi. Yəni, onun dəvəsi ilə bil ki, məktəb idi. Hər dəfə gedəndə bir nəfəri alırdı, ona dünyanı, dini başa salırdı. Allah-u Teala inşallah onun yolundan getməyi bizə nəsib eləsin. Sünnəsinə tabi olmağı nəsib eləsin inşallah. Və fürsətdən istifadə edib vətən uğrunda bizim bu cənnət məkanları bizim üçün qoruyan şəhidlərimizə, Rəvan Nurayevdir, Sərxan qardaşımızın da bu məclisdə hasil olan savabdan onların da ruhlarına göndərək, Allah-u Teala inşallah vətən uğrunda şəhid olanları da cənnəti ilə inşallah müamil eləsin. Ruhları şad olsun. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Allah razı olsun. Sağ olun, Vüqar müəllim. Allah elminizə bərəkət versin inşallah.